Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün qarpızdan iki üsulla çox dadlı, ləzzətli mürəbbə hazırlayacağıq. Bu, birinci üsulla hazırlayacağımız qarpız mürəbbəsidir. Birinci üsulla qarpızın qabıqlarını sodalı suya qoymayacağıq və mükəmməl nəticə əldə olunacaq. Bu üsulla hazırlanan qarpız mürəbbəsi daha çox malmalat dadı verir, sınamağa dəyər. Birinci üsulda mürəbbəni hazırlamaq üçün qalın qabıq qarpızları ehtiyatla qabıq hissəsini soyub çıxarırıq. Qarpız qabığının üzərində çox az miqdarda qırmızı hissədən saxlayırıq. Çünki qırmızı hissədən çox az miqdarda qaldıqda mürəbbənin rəngi daha gözəl alınır. Bu qaydada sınamağa dəyər. Qarpız qabıqlarını öz zövqünüzə görə istənilən formada doğraya bilərsiniz. Mən birinci üsulla pişirəcəyim mürəbbəyə qarpız qabıqlarını bu qaydada doğrayıram. Birinci üsulla pişirəcəyimiz mürəbbə üçün qarpız qabıqlarını sodalı suda saxlamayacağıq. Çünki sodalı suda saxlamadıqda qarpız qabığından alınan mürəbbə çox dadlı və fərqli olur. Sanki malmalat kimi olur. Bu qaydada sınamağa dəyər. Bütün qabıqları doğradıqdan sonra qabıqları təmiz-təmiz yumuşuq. Qabıqların üzərinə 1 kilo qarpız qabığına 1 litr su əlavə edirik. Qazın üzərində qabıqlar qaynara düşəndə 5 dəqiqə qaynadırıq. 5 dəqiqədən artıq qaynatmaq olmaz. Qarpız qabıqları 5 dəqiqə qaynadıqdan sonra bir kəfkir yardımı ilə suyun içərisindən götürülür. Bu suyun içərisinə şəkər əlavə edilir. Şəkər tam əriyəndən sonra yenidən qarpız qabıqlarını suya əlavə edib pişirəcəyik. Hər 1 kilogram təmizlənmiş qarpız qabığına 1 litr su, 1 kilo şəkər gedir. Şirə qaynadıqda qarpız qabıqlarını şirənin içərisinə əlavə edib qazın orta temperaturunda pişiririk. Mürəbbənin kəfi çıxarsa, kəfi yığmaq lazımdır. Qabıqlar ən azı bir yarım saat qaynadıqdan sonra içərisinə zövqə görə müxək, vanil əlavə edə bilərsiniz. Mən hardasa bir xörək qaşığı müxək əlavə etdim. Mürəbbə bişməyə azalmış içərisinə para limonu doğrayıb əlavə edirik. Hər 1 kiloqram qarpız qabığına para limon əlavə etmək lazımdır. Limonu limon duzu ilə əvəz edə bilərsiniz. Mürəbbənin şirəsi bu qaydada qaynadıqda mürəbbə hazırdır. Ocaqdan götürmək lazımdır. Artıq mürəbbə hazırdır. Hazır mürəbbəni soyduqdan sonra bankalara yığmaq lazımdır.
Qarpız mürəbbəsinin görünüşü kimi dadı da çox gözəl alınıbdır. Sanki malmalata bənzəyir. Bu qaydada hər kəsə hazırlamağı tövsiyə edirəm. Bu isə ikinci üsulla hazırlayacağımız qarpız mürəbbəsidir. Mürəbbəni hazırlamaq üçün qalın qabıq qarpızların qırmızı hissəsini və qabıq hissəsini soyub çıxarmaq lazımdır. İkinci üsulla hazırlayacağımız mürəbbə üçün qabıqları uzun sov, böyük doğrayırıq. Soyuq suyun içərisinə 1 çay qaşığı yarım su da əlavə edib, qarpız qabıqlarının 3 saat bu suyun içərisində saxlayırıq. Sodalı suda saxladıqda qarpız qabıqlarından hazırlanan mürəbbə daha xırt-xırt olur. Üç saat sonra sodalı suyu süzüb, qarpız qabıqların axar su altında təmiz-təmiz yuyuruq. Yaxşı yumaq lazımdır ki, üzərində tərkibində sodası qalmasın. Yuduğumuz qarpız qabıqların ləyənə əlavə edib, üzərinə su dökürük. 5 dəqiqə qaynadırıq. 5 dəqiqə qaynadıqdan sonra qarpız qabıqların suyun içərisindən yığırıq. Qarpız qabıqların qaynatdığımız suyun içərisinə şəkər əlavə edirik. Şəkər tam əriyib, su qaynadıqda qarpız qabıqların şirənin içərisinə əlavə edəcəyik. Hər 1 kilogram qarpız qabığına 1 litr su, 1 kilogram şəkər gedir. Qaynayan şirənin içərisinə qabıqları əlavə edib, qazın orta temperaturunda pişirəcəyik. Qarpız qabıqları 15-20 dəqiqə şirənin içərisində qaynadıqdan sonra içərisinə zövqə görə müxək, vanil əlavə etmək olar. Mürəbbə pişənə yaxın içərisinə para limonu doğrayıb əlavə edirik. Hər 1 kilogram qarpız qabığına para limon əlavə olunur. Limonu ona görə əlavə edirik ki, qarpız mürəbbəsi xarramasın, rəngi daha gözəl olsun. Limonu limon duzu ilə də əvəz edə bilərsiniz. Limonu əlavə etdikdən sonra mürəbbənin rəngi dəyişib, coşdaşıb qaynadıqda ocaqdan götürürük. Gördüyünüz kimi artıq mürəbbə hazırdır. Rəngi də, dadı da çox gözəl alınıbdır. Sodalı suda saxladığımız üçün mürəbbə xırçıltılı alınıbdır. Siz öz zövqünüzə görə İki üsuldan biri ilə istədiyiniz formada qarpız mürəbbəsini hazırlaya bilərsiniz. Əgər videolarımızı bəyənirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.